Salam dəyərli izləyicilərim, mən bugünkü videomda sizinlə bir stəkan vişnə mürəbbəsinin suyundan istifadə edərək hazırladığım çox ləzzətli pambıq kimi yumuşaq kakaolu yaş keksin reseptini paylaşıram. Hazırlanması olduqca asandır. İndi isə keçək hazırlanma qaydasına. Bizə lazım olan ərzaqları 4 ədəd yumurtanı, 1 stəkan şəkər tozunu və 1 paket şəkərli vanili götürüb mikserlə ağarıb köpüklənənə kimi qarışdırıram. Daha sonra 1 stəkan soyuq süd, 1 stəkan bitki yağı, 2 stəkan dolu ələnmiş un, 1 paket qabartma tozu və 25 qram kakaonu əlavə edib mikserin zəif gücündə qarışdırıram. Xəmir artıq hazırdır. Gördüyünüz belə bir qatılıqda xəmir alınır. Xəmiri kvadrat şüşə qaba töküb hər tərəfinə bərabər yayıram və əvvəlcədən qızdırılmış 180 dərəcə sobada 40 dəqiqə ərzində bişirirəm. Keks pişdiyi müddətdə üzərinin sousunu hazırlayıram. Bunun üçün bir qaba 1 stəkan soyuq süd, 25 qram kakao, 2-də 1 stəkan şəkər tozu, 2-də 1 stəkan bitki yağı əlavə edib ocağın üzərində qarışdıraraq bişirirəm. Qaynamağa başladığı müddətdə ocağın altını söndürmək lazımdır. Sos ilıq hala gəldikdə üzərinə 1 stəkan vişnə mürəbbəsinin suyunu əlavə edirəm. Əgər evdə varsa, çiyələk mürəbbəsinin suyundan da istifadə edə bilərsiniz. Bu sousa inanılmaz ləzzətli bir dad verir. Keksi sobadan çıxaran kimi isti-isti doğramaq lazımdır. Çox rahat bir şəkildə doğranılır, çünki yup-yumuşaq alınıb. Keksi doğradıqdan sonra soyuq halda olan sousu üzərinə tökürəm. Kəsdiyim dilimlərin üzərindən bir də bıçaqla keçirəm ki, kek sousu özünə çəksin. Üzərini zövqə görə bəzəmək olar, mən ağ və yaşıl kokos qırıntısından istifadə edirəm. Bir dilimini kəsib keksin necə yumuşaq olduğunu göstərmək istəyirəm və bu keksin adi yaş keksdən fərqi odur ki, bunun sousuna vişnə mürəbbəsinin suyunu qatmışam və inanılmaz fərqli bir ləzzət qatıb. Bişirin, dadına baxın, əminəm ki, hər kəs bəyənəcək və məni izlədiyiniz üçün də hər birinizə təşəkkür edirəm.